Fərhad bəy, artıq bəzi xəbərləri təqdim etdik və göründüyü qədərilə 2023-cü ildə çox gərgin bir fazada keçəcək. Çünki xanım Zaxarovanın açıqlamalarına diqqət yetirsək, yenə də Moskva platforma rolunu oynamaqda israrlıdır. Ermənistan isə ciddi cəhdlə qərbə doğru meyillənir. Belə olan halda sülh müqaviləsinin sonraki nəticəsi necə ola bilər? Yəni taleyi necə ola bilər? O baxır hansı hansı variantda olan sülh müqaviləsi. Çünki hal-hazırda iki variant var. Rusiyanın təklif elədiyi və Azərbaycanın təklif elədiyi variantlardır. Azərbaycanın təklif elədiyi variant daha çox qərb platformalarında müzakirə olunur, dəstəklənir. Əfsuslar olsun ki, heç bir istiqamətdə irəliləyiş yoxdur. Çünki Ermənistan hər iki platformada qeyri-konstruktivlik nümayiş etdirir. Rusiyanın da Ermənistandan narazı qaldığı əsas məqam məhz bundan ibarətdir ki, Soçi görüşündən öncə Paşinyan bildirmişdi ki, o Rusiyanın təklif etdiyi sülh sazişini və ümumiyyətlə bütün təklifləri 100% dəstəkləyir. Amma bu 100%-in içində həm də kommunikasiyaların açılması və üç tərəfli bəyanatda da qeyd olunduğu kimi maniyəsiz kommunikasiyaların açılmasıdır. Azərbaycanın interpretasiyasında bu Zəngəzur dəhlizidir. Və Azərbaycan prezidenti də bildirmişdi ki, əgər Zəngəzur dəhlizi, yəni dəhliz formasında olmayacaqsa, da Laçın dəhlizi də olmayacaq. Və belə olan şəraitdə də Paşinyana narazıdır ki, o Rusiyanın ancaq Qarabağla bağlı olan məsələlərdə deməli, öz dəstəyini göstərir, amma digər məsələlərdə, ələxsus bu kommunikasiyanın açılması məsələsində öz öhdəsinə düşən məsələləri, vəzifələri yerinə yetirmir. Və belə olan halda əlbəttə ki, indiki böhran kimi bir vəziyyətlər yaranır ki, bu da Rusiyanın marağında deyil. Çünki proses getdikcə ya iki tərəfli formata, ya da ki, qərbin iştirakı ilə olan formatlara köçür. Bunun da nümunəsi keçən ildə həm Avropa İttifaqının, həm ABŞ-ın fəallığıydı. Daha bir məsələ barədə danışmaqda fayda var. Almatı bəyannaməsinin xanım Zaxarova da adını çəkdi və biz bilirik ki, Praqa görüşündən sonra da məhz bu bəyanat üzərində dayanıldı və bu Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu sübut eləyən bir sənəddir. Belə olan halda bu bir daha Rusiya tərəfindən Qarabağın Azərbaycanın tərkib hissəsi olması ilə bağlı bir etiraf kimi qəbul edilə bilərmi? Bilirsiniz, Rusiya deyir ki, Ermənistan Almatı deklarasiyasını qeyməklə Qarabağın Azərbaycan ərazisi olmağı etiraf edir. Amma Rusiya özü də axı bu Almatı deklarasiyasını imzalayır. Yəni, özü də artıq Sovet İttifaqından çıxan respublikaların administrativ sərhədlərini dövlət sərhədi kimi tanıyır. İndi bunu hansı ölkəyə qarşı necə hörmətlə yanaşır, bu ayrı məsələdir. Amma birbaşa olaraq Qarabağla bağlı olan məsələdə o qeyd edir bunu. Sadəcə olaraq Rusiya tərəfi və Zaxarova da həmin bəyanatda bildirir ki, o vaxtı Dağlıq Qarabağ Muxtar vilayəti Azərbaycanın ərazisindədir. Yəni, Rusiya yenə də öz interpretasiyasında, öz versiyasında müəyyən muxtariyyət tələbi kimi də irəli sürür. Yəni, biz bunu Rusiyanın təqdim etdiyi sülh sazişində də görmüşük ki və bilirik ki, orada Qarabağın statusu ilə bağlı bir müddəa var ki, Azərbaycan tərəfi bunu qəbul edilməz kimi qiymətləndirmişdir. Yəni, Rusiya dediyi də, belə deyək ki, Azərbaycanın maraqlarına o qədər də uyğun deyil. Amma Azərbaycan diplomatiyasının da uğuru ondan ibarətdir ki, biz Praqada bunu nail olduq ki, Soçi dedi bunu təsdiq etdik. Yəni, ikinci dəfə də təsdiq etdik.
ki, Qarabağı Azərbaycan ərazi bütövlüyü kontekstində tanınması Ermənistan tərəfindən baş verirdi. Və cənab prezident bunu sonuncu müsahibəsində də bildirdi. Yəni, bu artıq bir fakt kimi qəbul edilir. Bunu sadəcə olaraq sülh sazişinə salmaq və sülh sazişi formasında təqdim etmək kimi gələcək mərhələdə bizim qarşımızda vəzifədir. İndi biz bunu Rusiya vasitəsilə eləyəcəyik, Qərb vasitəsilə eləyəcəyik, bu o qədər əhəmiyyətlidir. Əsas odur ki, o məqsədə çatdırır.